Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Tanınmış klarnet ifaçısı Məmməd Bağır Misiroğlu dənizdə boğularaq vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə musiqiçinin sənət yoldaşları sosial şəbəkədə məlumat verib. Hadisə ötən gün Xəzər dənizindəki çimərliklərin birində baş verib. Qeyd edək ki, Məmməd Bağır bir çox müğənni ilə çalışıb.